Salam dəyərli şagirdlər. Bu sualda a^2b cəmini bizə 5 verir və kublar cəminin 50 olduğunu verir. ab hasilini soruşur. Nə edəcəm? Kublar cəminə əlavə müxtəsər Roma düsturunu tətbiq edəcəm. Yəni a-zərinə gəlsin b-nin kubu çıxılsın 3ab vurulsun a üzərinə gəlsin b bərabərdir 50-yə və cəminin qiymətinin 5 olduğunu biliriz. Şərtdə verib. A+B-nin əvəzinə mən sadəcə onları 5 yazacağam. 5-in kubu, 5-əvəzi kub ədəcəm. Ola da 125 - 3AB * 5. Yəni burada cəmlərin yerinə mən 5-i nə etdim? Yerinə yazdım. Bərabərdir 50. Buradan 3ü 5-ə vuraram. Olar -15ab. Müsbət 125-i də 50-nin yanına keçirdərəm. Yəni 50-dən 125 çıxacam. Olacaq mənfi -75. -75-i də -15-ə bölsəm ab-nin qiymətini tapa bilərəm. O da olacaq müsbət 5. Bizdən də ab-ni soruşurdu. Cavabımız oldu 5.